4 müdafiəçi müdafiə nitqi ilə çıxış etdi və hüquqları müdafiə etdiyi şəxslərə bəraət hökmünün çıxarılmasını məhkəmədən xahiş etdilər və göstərdilər ki, onlara qarşı irəli sürmüş ittihamların heç biri təsdiqini tapmayıb məhkəmə araşdırması zamanı və əksinə onlar həm istintaq dövründə, daha sonra məhkəmədə çoxsaylı hüquqları pozulubdu. Daha sonra təqsirləndirilən şəxslərdən 4 nəfəri son sözlə çıxış etdi. Bunlar Cabbar Cabbarov, Aqil İsmailov, İbrahim Xudaverdi və Abbas Hüseynov son sözlə çıxış etdi. Hər biri irəli sürmüş ittihamla bağlı ətraflı, geniş son sözlə çıxış etdilər və göstərdilər ki, şərə məruz qalıblar. Azərbaycan siyasi hakimiyyəti onlara qarşı olmazın demək işgəncələrinə yol veriblər. Həm saxlanarkən, həm də sonradan mütəşəkkil cinayətkarı qarşı mübarizə idarəsində ağla gəlməz işgəncələrə məruz qalıblar. Müdafiəçinin köməyi və iştirakı olmadan, hüquqi xidməti olmadan etiraf edici ifadələrə qol atdırıblar və çoxlu sayda hüquqları pozulubdur və təqsirləndirilən şəxslər məhkəmədən ədalətli hökm gözləmədiklərini, ancaq onunla yanaşı yəni məhkəmənin verdiyi imkandan istifadə edib tribuna kimi bir daha haqsızlığa məruz qaldıqlarını və işgəncələrə məruz qaldıqlarını və sadəcə siyasi hakimiyyəti tənqid etdiyinə görə bugün barmaqlıq arxasında olduqlarını bildirdilər. Məhkəmə 16-sında davam edəcək. Yanvar ayının 16-sında davam edəcək. Thank you.